Hello everyone, salam herkəsə. Bugünkü dərsimiz 6-cı sinif dərsliyindəndir. Unit 3, Lesson 4, Who travels far, knows much. Bölmə 3, dərs 4, çox gəzən, çox bilər adlı dərsimizdir. You are going to, bu dərs boyunca etməli olduqlarımıza baxaq, learn about interesting places of London. London'daki maraqlı yerler haqqında öyrənin. Use common proper nouns. Ümumi xüsusi isimlerden istifadə edin. Introduce your travel plan. Öz səyahət planınızı təqdim edin. Speaking. Facts about London. London haqqında faktlar. Interesting places. Maraqlı yerler. Müxtəlif cavablar yaza bilərsiniz. Onun haqqında maraqlı faktlar nə bilirsinizsə. Suallarımıza baxaq. What famous places do you know in London? London'da hansı məşhur yerler tanıyırsınız? Buckingham Palace, London Eye vs. yerler yazabilirsiniz. İkinci sual. How do you talk to English people? İngilizlerle necə danışarsınız? Sualı səbəst olarak cavablandıracaqsınız. Gəldik birinci tapşırığa. Read the conversation between Nigar and Cameron and complete it. Nigar ve Cameron arasındaki söhbəti oxuyun ve tamamlayın. Bizə lövhə veriblər, ağ lövhə, oradaki sözlərini tamamlamaq lazımdır. What do you think? Is it interesting to meet English people? Sən nə fikirləşirsən? İngilizlərlə görüşmək maraqlıdır. Yes, it is. Bəli, I think you can easily learn English visiting some places and talk to people. Mən fikirləşirəm ki, İngiliz dili öyrənməyin asan yolu insanla ora baş çəkmək, bəzi yerlərə baş çəkib insanlarla söhbət etməkdir. You are right. Sən haqlısan. I also want to travel to London. Mən də həmçinin Londona səyahət etmək istəyirəm. But how can I introduce yourself to them? Amma sən özünü onlara necə təqdim edəcəksən? First greet them. İlk öncə onlarla salamlar. Start talking and ask about whether their food place of interest. İlk öncə onlarla salamlar. Daha sonra söhbətə hava, onların qidası, yerləri, maraqlı yerlər haqqında söhbət aç. Sən, və yaxud da sual ver deyə bilərsiniz. Thank you for your helping. Köməyinə görə təşəkkür edirəm. Bu formada uşaqlar yerləşdirəcəksiniz. İkinci tapşırığa baxırıq. Answer the question on the dialogue. Dialogdakı sualları cavablandırın. What's Nigar wish? Nigar'ın arzusu nədir? Nigar wants to travel London. Nigar Londona səyahət etmək istəyirdi. How can she talk to English people? O ingilislərlə necə danışacaqdı? First she greets them. Start talking and ask about the weather. İlk öncə onlarla salamlaşıb, söhbətə başlayıb, onlara hava haqqında sual verəcək. Və hava və yaxud da digər yerlər haqqında sual da verə bilər. Siz təbii ki, müxtəlif cavablar yaza bilərsiniz. Vokabuləri lüğət hissəsinə baxaq. Treasure, zinət əşyası. Divide, bölmək. Inside, içərisində. Point, göstərmək. İcluq. View, görünüş. Rename, yeniden adlandırmak, adını değişmek. Strike, vurmak, yapıştırmak mənasında. Sözlerimiz burada var uşaqlar. Treasure, zinət. Divide, bölmək. Inside, içərisində. Point, göstermek. View, görünüş. Rename, yeniden adlandırmak. Strike, vurmak. Bu formada. Keçək grammar secret, common nouns, proper nouns, ümumi və xüsusi isimlərdən danışılır uşaqlar. Name of the class of persons, men, thing, collectives, materials, abstract nouns və s. Bu uşaqlar ümumi isimlərdir. Yəni burada deyir ki, sinifə verilən adlar, əşyaya verilən adlar, kollektiv, material olan adlara ümumi isimlər deyilir. Individual names of person. Şəxsi adlar. Məsəl üçün Tomdur, Muraddır, burada Leyla verilib, Leyladır. Yerlərin adı xüsusi sayılır. Böyük hərflə də yazıla bilirsiniz. Sonra aylardır, həftələrdir. Gəmilərin
adları, otellerin adları, klubların adları bunlar xüsusi isimler sayılır. Yine Azərbaycan dilinde olduğu kimidir, farklı bir şey yoxdur. Eşyaların adını bildiren, kitabların adını bildiren ümumi isimler, ama xüsusi yerlerin insan adları, soyadları, həftən günler vs. xüsusi isimlerdir. Yine Azərbaycan dilinde olduğu kimidir, bir farklılığı yoxdur. Geldik üçüncü tapışa. Read the passage and define common proper nouns. Deyir ki, mətni oxuyun, ümumi və xüsusi isimleri müəyyən edin. Big Ben is a big clock tower in the symbol of London. Deyir, Big Ben büyük saat, yəni London'un simvoludur. The clock strikes hours. Saat hər saat vurur. It has 30.5 ton weight. Onun 13.5 ton çəkisi var. The tower is officially known as Elizabeth Tower. Qala, yəni qülə, rəsmi olaraq Elizabeth'in qalası sayılır. It was remembered in 2012 to celebrate the Diamond Jubilee of Elizabeth II. Onun adı 2012-ci ildə 2. Elizabeth'in adı ilə əlaqələndirilib. The Tower of London is the one of the most famous places. London qalası məşhur yerlərdən biridir. It was a palace, but now in the museum. Əvvəl o saray idi, indi isə muzeydir. You can see black ravens there. Siz orada qarğalar, qara qarğalar da görə bilərsiniz. Zira a lot of interesting things in the halls of the tower. Qalanın zallarında çoxlu maraqlı şeylər görə bilərsiniz. Trafalgar Square is the center of London. Trafalgar meydanı London'un mərkəzindədir. There is Admiral Nelson Column in the middle of the square. Meydanın ortasında Admiral Nelson var. In the loveliest place for English people. İngilizlərin ən sevimli yerlərindən biridir. They have a good time there on weekends. Həftə sonu orada yaxşı vaxt keçirdirlər. The river Thames is 338 km long. Thames çayı 338 km uzunluğundadır. The Thames flows through the London. Thames çayı London'dan axır. It divides London into two parts, the East End and the West End. O, London'u iki yerə bölür, qərbin sonu, şərqin sonu. Qərb və şərq isə iki yerə ayrılır, o mənada deyir. Poor people live in the East End and many rich people live in the West End. Kasıb insanlar şərqdə, varlı insanlar isə qərbdə yaşayır. Buckingham Palace is the place of royal family. Buckingham Sarayı ailənin yaşadığı bir yerdir. Queen Elizabeth lives in Buckingham Palace. Kraliça Elizabeth Buckingham Sarayında yaşayır. It was built in 1703 bu formada demək olar uşaq və yaxud da ki 1703 o 1703-cü ildə tikilib. There's a great collection of paintings there. Orada böyük rəsim kolleksiyası var. Buckingham Palace has 775 rooms. Buckingham Sarayının 775 otağı var. The Tower Great Treasure is Imperial State Crown. Qalanın ən böyük xəzinəsi Imperial tacıdır. There are 2800 diamonds on it. Onun üzərində 2800 brilliant var. The Queen used this crown in all official ceremonies. Kraliça bütün rəsmi seremoniyalarda bu tacdan istifadə edir. It is the most beautiful crown in the world. Dünyadakı ən gözəl tacdır.
The most famous bridge in London is Tower Bridge. London'da en meşhur köprü London köprüsüdür. It is 244 meters and consists of two towers. O 244 metre ve iki galadan ibarettir. There are three fantastic exhibitions in the towers. Galanın içerisinde yani 3 fantastik sergi var. Visitor can learn about history of the bridge from photos and films. Səyahətçilər oranın həmin köprünün tarixini şəkillər və filmlərdən öyrənir. London Eye is the biggest whale in Britain. London gözü Britaniyanın ən böyük təkəridir. The highest point of the whale is at 135 meters. Onun hündürlüyü 135 metrdir. A wonderful view of London opens from there. London'ın ən gözəl görünüşü buradan görünür. Every year 3.5 million people go on London Eye. Hər il 3.5 milyon insan London təkərini görməyə gəlir. İndi gəldik uşaqlar. Burada biz 4-cü tapşırığa baxmağa. Speaking danışı. Discuss information and fill the chart. Müzakirə edin və tamamlayın. Biz ilk öncə nümunə olaraq verilib sizə uşaqla bir nümunə də mən yazdım. Siz digər nümunələri özünüz yazacaqsınız. Model olaraq veriblər. You can see state crown in the Tower of London. Siz tacı, yəni kral tacını, kraliçə tacını London'un qalasında görə bilərsiniz. Bir nümunə, yəni həm uşaqlar həmin əlaməti olaraq götürəcəksiniz və digərini birləşdirəcəksiniz. Bir nümunə də mən yazdım. You can see Nelson Column in the middle of Trafalgar Square. Siz Nelson'u Trafalgar meydanının mərkəzində görə bilərsiniz. Yəni, uşaqlar, Monument, Crown, Nelson Column, Big Clock, Queen Police Wheel, yəni təkəri, bu sözlərdən istifadə edərək digər Big Ben, Trafalgar Square, Buckingham Palace, The Tower of London, London Eye-dan istifadə edərək cümlə quracaqsınız. Yəni, hansı harda yerləşir formasında? Bir nümunə dərsin özündə verilmişdir, bir nümunə də mən yazdım, digər nümunələri siz özünüz yazacaqsınız. Keçək 5-ci tapşırığa. Pronounce the words, the appropriate phrase. Düzgün formada sözləri tamamlayın. Tamamlayın dediğinde yani düzgün formada vurgulamak lazımdır. London Eye is the biggest wheel in Britain. London'un gözü Britanya'da en büyük tekerdir, yani çaxdır. Queen Elizabeth lives in Buckingham Palace. Kraliçə Elizabeth Buckingham Sarayında yaşayır. The Tower's greatest treasure is the Imperial State Crown. Qalanın ən böyük xəzinəsi imperial tacıdır. The Trafalgar Square is the center of London. Trafalgar meydanı Londonun mərkəzindədir. Bu formada səsləndirmək lazımdır. Gəldik 6-cı tapşırığa. Writing. What do these numbers stand for in the text? Textdə bu rəqəmlər nəyi ifadə edir? Bir nümunə verib uşaqlar. 338. Yəni, 338 nəyi ifadə edir? The River Thames is 338 km long. Yəni, Thames çayı 338 km uzunluqdadır. Digərlərinə baxaq. 775 nəyi ifadə edir? Buckingham Palace has 775 rooms. Buckingham Sarayının 775 otağı var. There are 2,800 diamonds on crown. 200, yəni 2,800 brilliant tacın üzərində var. London Eye is 135 meters. London'un gözünün 135 hündürlüyü var, yəni təkərdən söhbət gedir. 244 nə ifadə edir? Tower Bridge is 244 meters. Körpünün 244
metr uzunluğu var. Bu formada uşaqlar hamısı mətindən götürülüb yazılandır. Yəni siz də bunu sərbəst olaraq işləyə bilərsiniz. Daha sonra 7-ci tapşırığa baxıram. Mən sizə House of Provost and Rights Correct-dir. Uşaqlar uyğunlaşdırmaq lazımdır burada atlar sözləyinə. Yəni rəqəmlərlə hərfləri uyğunlaşdırmaq lazımdır. Bir də D variantı is or was home the best. Bu formada 2-yə baxırıq. The is no place. C variantı uyğun gəlir. Like home. Yəni ev kimi yer olmaz mənasında. 3-ə C variantı uyğun gəlir. The Englishman home. So many customs. Üzr istəyirəm. Is his castle. Yəni İngilislərin evi onların qalaları sayılır. 4-ə baxırıq. 4-də F variantına uyğun gəlib. Who travels far? Not much. Çox gezen, çox bilər mənasında. 5-də E variantı uyğun gəlir. So many countries, so many customs. Çoxlu ölkələr, çoxlu adətlər. 6-ya B variantı uyğun gəlir. Every country is strong by its tradition. Hər ölkə öz adəti ilə güclüdür, adətləri ilə güclüdür. 7 E variantı uyğun gəlir. If you are tired of London, you are tired of life. Sən London'dan yorulmuşsansa, demək həyatdan yorulmuşsan. Yəni London o qədər gəzməyə yerlər var ki, London'dan yorulsan, demək həyatdan yorulmuş olursan. Bu formada, yəni 1-ə D, 2-C, 3 C, 4 F, 5 E, 6 B, 7 E variantlarına uyğun gəlir. Let us review. What would you like to see in London first? London'da ilk öncə nəyə görmək istəyərdiniz? What interesting fact did you learn at this lesson? Bu dərsdə maraqlı hansı faktı öyrəndiniz? Would you like to have a friend in London? Why? London'dan bir dostunuz olsun istəyərdiniz. Niyə? Yəni səbəbini açıqlayacaqsınız. Gəldik remember and follow. Yəni xatırla və əməl et. Bu qaydalardır uşaqlar. Greet your partner in English and introduce yourself. Öz ingilis dostunu, öz dostunu ingilisində salamla və özünü təqdim et. Then ask about the weather. Daha sonra hava haqqında sual ver. Learn English words, describe pictures. Şəkilləri təsvir edərək sözləri öyrən. Watch English cartoons and films. İngilis dilində cizgi film, filmlərə bax. Write e cards in English to your friends. Öz dostuna kartı ingilis dilində yaz. Read interesting stories and use vocabulary. Maraqlı hekayələr oxu və lüğətdən istifadə et. Yəni, ingilis dilini öyrənməyin yollarını bizə bir neçə qayda ilə izah edir. Belə uşaqlar, dərsimiz bu qədər. Hər hansı bir çətinliyiniz olarsa, sualınız olarsa, rə bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.